Şəhidimiz Bayramov Rüstəmin, özür istəyirəm. Buyurun. Mən bir də onu demək istəyirəm ki, Allah sizə can sağlığı versin. Siz çox yaxşı rəhbərsiniz. Bizim üçün çəkdiyiniz əziyyəti halal. Halal halal ayağına başınıza dönərəm. Buyur xala. Mən də Bismillahirrahmanirrahim. Çox şad oldum arzularıma çatdığım üçün Allaha çox sonsuza qədər təşəkkür eləyirəm. Rəhbərimizə də, rəhbərlərimizə də, hamınıza birlikdə. Çox sevinirəm. Yəni sevincimin həddi hüdudu yoxdur. Allah sizdən razı olsun. Allah qəbul eləsin. Buyur Sədaqət xala. Allah razı olsun. Çok sağ olun. Çok sağ olun. Allah razı olsun sizden. Allah qəbul eləsin. Allah kabul etsin. Buyur Xurama xala. Çox sağ olun. Hamınıza təşəkkür eləyirəm. Çox sevindim ki, tanıdım, bildim. Çox uşaqlardan Allah razı olsun. Allah qismət eləsin. Bir də bu şirkətlə gəl.